ki lazımdır Ən azı, bəli. İndi bu öncədən müdaxilə eləmək ya lap tezdən müdaxilə eləməğin iki daha xislət var. Bir bu üçün tez olsun. Hı-hı. Bir de vaxtində olsun. Birdən görürsən bir iş tezdir, amma vaxtı da hələ. Ya vaxtıdır, biz tez müdaxilə eləyəmiyoruz. Pəs bu iki dənə vicalıq gərək ola, iki hədəfinə də əncam tapır. Bir bu ki, qoymayaq uşaq o rüşdündə dalı qalsın. İnkişaf zamanı, bəli. İndi eləyə bilər cismidən ola, zihnidən ola, hər nəminə. Ki, bunlar üzləyə açın. Bir də bundan ki, o müşkünlər ya problemlər ki var, onlar çoxalmasın. O da zəmin, çox önəmlidir. Bu zəminə də hamıdan mühüm uşağın bir zihni rüşdüdür, bir də dilin rüşdüdür. Buna xatir ki, zihni dalı qalsa, obisi işlər, obisi məsələlər də hamçun buna vabəstədilər, obisilər də dalı düşərlər. Dil də buna xatirdir ki, çün insanın əslən tərif olması fikrinəndir, əsli irtibatda, əsli işlər dilinəndir bu dövcudur. Və dilin bir daha da həssasiyyəti var ki, dilə biz bir daha deyir, kritikal period, bir həssas zaman var. O dövrədə insana dili öyrəşib. Öyrəşməsə sorular çox çətin olacaq və hətta imkanı var ki, insan da əslən öyrəşməyə. İndi bu zaman, deyir ki, öncədən müdaxil nə zamandır? İnsanın, o anasının hamiləlik, boyluluq vaxtından ta 5 yaşına qədər. Can doktor, hətta evlənmək zamanında da indi artıq evlilikdən öncə, o nigahdan öncə bir müəyyən analizlər də edilir. Bəli, indi buna yetişəcəyəm ki, istəyəm bu əzə. Bu o zamandır ki, biz məsələn uşağın özünə təmərküzümüz var. Uşağa baxırıq fəqət. Bəli. İndi bundan biraz bir gəlsək kənara, çoxlu baxsaq, yəni o xidmətçi ərz edəcəm ki, indi uşaqçı baxsan, izdivac eləyə, məsələn, ailə təşkil verə, əsələn, müşavirə jenetik, bəli. Ya jenetik mordində müşavirə almaq özü bir daha məsələ. İndi onu xidmətçi ərz edəcəm. Ərzim buradaydı ki, bu məsələdə indi gələndə deyək, pəs hamiləlikdən, uşaq dünyaya gəlib, körpəliyindən və o uşağın o əvvəl dövrəsi ki, uşaqlıq dövrə, uşaqlığın əvvəl dövrəsinə, 5 yaşınacan. Çox-çox mühümdür. Burada biz nə qədər bu zamanı tez müdaxilə eləsək, müşkilatı, problemi tez təşxis versək, o əndazda müşkilatın qabağı alınacaq. Məsələn, təhqiqat bizi görsədi ki, o uşaqların ki, dil müşkilləri vardı. Bəli. Amma bunlar o yaş yarımınacan ata-ana ya məsələn mütəxəssislər təşxis verirlər, vaxtı təşxis verildi, müdaxilə olundu, məmulən vaxtı yetişir 5 yaşına, eyni o adlı uşaqlar danışarlar. Amma vaxtı ki, bundan artıq olur. Məsələn, 2 yaşına cəm biz təşxis verənməyik, sonra 2 yaşdan sonra istəyir təşxis verək, sonra görür ki, bu ilə məsələn 7-8, hətta gəlir bir nocəvanlıq vaxtı nəcən, elə görürsün, o müşkülü var idi özündə. İmkanı və hətta axir zəmanı cən təşkil olunmuyor. Amma, yəni buyurursunuz ki, hansı zamanda biz diqqət eləməliyik uşağımızın bir açmasına? Bəli, dəqiqən. O məsələnin özü də mühümdür, dil özüdür, zihni özüdür. Amma məsələn insanın hərəkəti rüşdü. Bunlara görə çox mühümdür. Bir də görürsən ki, bəzi xanavadələrdə, ailədə, indi də hətta görürsən, uşağı bəlirlər. Bəli. Ya məsələn, bunu bücük giyindirlər, bücük yetişirlər ki, icazə vermirlər, lazım olan qədər uşaq hərəkət eləsin mühümdə. Bu görürsən ki, sonra böyüyüb gələndə, iməkləməsində, ayağa durub yeriməsində müşkülü vardır. Amma bu uşaq ilə 4-5 yaşı əvvəldə də nə qədər dalı qalsa da, yenə özün yetirir o normal uşaqlar. Çatdıra bilər özünü o normal şəraitə. Yəni, pəs qərarımız biz oldu ki, tezliqsa öncədən müdaxilə eləyək. Bəli. Bəzi zatlar çox həssasdır. Dil və zeyn. Zihni ləhazından üçün. Bəqiyyə də bunlara vabəstəliyi vardır. İndi bu zamanda özü ki, buyurduz, bir şey amillər var. Ətris gidiyoruz, ya xətər icad edir. Bəli, təhlükə yaradır. Təhlükə yaradır. Bu təhlükəyi yaratmalara bizim 3 daha məsələmiz var. Bir jenetik təhlükələrdir. Bir mühitin təhlükələrdir. Bir də ananın qarnında olan mühitə təhlükədir. Ona mühiti məsəl deyiruz. Amma ananın qarnındadır, jenetik də deyil. Məsələn, jenetikin özündə baxanda görürük ki, indi 100-dən çox
xəstəliklər, nuxuşluqlar var, hı-hı, genetik əsasındadır. Bəli. Yəni biz fərzi indi yetişirik sizin o sözlə. Ki biz vaxtı bulaq, bilirik, imkanı var, genetikdən, irs ləhazından intiqal verək o bizi nəslimizə. Yəni, pəs bunu qabaqdan elbə ata-anadır. Pəs eləyə bilirik qabaqanlıq. Məsələn, bu zəminədə bir daha nuxuşluq var, T-seks deyilir. Bəli. Bəzi kitablarda T-seks yazır, qələtdir. T-seks düzdür. Onda məsələn görür ki, bir dənə jen var. Jenlərdə qalib, məğlub, bulaq qabaqdan demişik. Bəli. Fəqət istəyir bu. Onun olmamağı bahis olur ki, uşaq o şeylər ki, lazımdır, əncam verənməsin, zihnində bir şey müşküllər qabaracaqsın. O əsaslı uşaq gözən ki, zihni lahazdan, zəka lahazdan, əqəbmandalığa düşər olur. Huşundan özü ki, lazımdır, istifadə eləyə bilmir. Birdən gör ki, məsələn, bir il, ta, iki il, üç il, on il o bilsilərdən dalıdır. Şayet de çox. O şey ki, məsələn, bir yaşında uşaq əncam verə bilir, bəli, bu görsən, dört yaşında da elə verənmir. Bu qədər təhsil edir. Beş yaşına, bəli. O işlər uşaqla beş yaşında əncam verir, bu görsən, on yaşda əncam verənmir. Dalı qalır. Nə qədər onda çətin bir vəziyyət yaranır. Ona, məsələn, bir daha da qisməti qabaq sən demişdik, səndirin, məsələn, ternirdir. Bəli. Ki, xanımlar da olar, qız uşaqlarında. Ki, bahis olar, həm cinsi lahazdan müşkül tapsınlar. Hı-hı. Bunların qəddəyə baləcə olar. Məsələn, İnkişaf eləmirlər. Bəli, görsən, toxumuda nə yaxşı işləməz. Yumurtalıqlar. O lazım olan hormonları tolid eləyəməzlər. Olmur, bəli. Olmur, və görsən ki, tolid eməsi ya, məsələn, uşaq dünyaya gətirməkdə də müşküllər var. Bəli. Bunlar sizlərin uşaq dünyaya gətirilməz. İndi bunlar nə mənədir? Bunlar hamısı genetikdir. Biz yəni, valideyindən keçir. Valideyindən keçir bu izə. Bunun kənarında dedik, o müşküllər, o həva, o ittifaqat ki, o, məsələn, işlər ki, ananın qarnında ya onun, məsələn, doğuş zamanında bunlar var. Yəni, bəzilər, siz o birincini buyurdunuz ki, nələrdir ki, valideyindən keçənlər. Sonra bir doğum olur, bir də ki, mühit təsir.